Azərbaycan Milli Elmlər Akademiyasının 2021-ci ili səmərəli elmi fəaliyyətlə başa vuran institutları sırasında Elm Tarixi İnstitutu da var. Müəssisənin baş direktoru Tarix Elmləri doktoru Məryəm Seyidbəylinin sözlərinə görə, bu il institutun profil istiqamətləri üzrə araşdırmalar aparılıb və elmi tədqiqat planında nəzərdə tutulan bütün işlər yerinə yetirilib. İl ərzində biz 6 kitab çap eləmişik. Birinci bizim kitabımız Azərbaycan alimi Nəsrəddin Tusinin Əlyazma İrsi. Bildiyiniz kimi Nəsrəddin Tusi Azərbaycan elminin inkişafına böyük töhfə vermişdi və həmin bu kitab Nəsrəddin Tusinin həyat yaradıcılığı və onun ilk dəfə olaraq Azərbaycan tarixşünaslığında tibb haqqında Risalət ət-Tibb əlyazması tərcümə olunub fars və ərəb dilində. Çox zəngin kitabdır. Bu həmin kitab Sankt-Peterburqda nəşr olunub və həmin bu kitabın təqdimatı da Sankt-Peterburqda onlayn formatda keçib. Kitab rus və Azərbaycan dilindədir. Bizim ikinci nüfuzlu kitabımız Azərbaycanda 12-ci, 13-cü əsrlərdə elm və mədəniyyət. Bu kitabda geniş şəkildə həmin bu dövrün görkəmli alimlərin həyat yaradıcılığı və bizim elm ocaqlarının haqqında geniş şəkildə məlumat var. Bu kitab fars dilli mənbələrin əsasında yazılıb. Üçüncü kitab Akademiya Sənədləri Külliyyəti. Bu kitabda birinci fəsil keçən il işıq üzü görüb, ikinci fəsil bu il. Çox gözəl bir kitabdır, fundamental kitabdır. Bütün arxiv materiallar rus dilindən Azərbaycan dilinə tərcümə olunmuşdur. Xeyli arxiv materialı həm Azərbaycanda, həm Moskvada toplamışdır. Qalan üç kitab Qarabağ haqqında yazılıb. Ondan əlavə, demək olar ki, dörd kitab tam çapa hazırdır. Onların haqqında da balaca bir məlumat vermək istərdim. Azərbaycanda tibb tarixi. Qədim dövrdən bugünə qədər. İkinci bizim kitabımız Azərbaycan riyaziyyat tarixi. O da qədim dövrdən bugünə qədər. Üçüncü kitab çox nüfuzlu kitabdır. 14-ci, 18-ci əsrlərdə elm və mədəniyyət və İrivan quberniyası tarixi rus dili arxiv material əsasında bu da kitab yazılıb. Bu kitablar Elmi Şuradan keçiblər, yəni tam hazırdır. Bu ilin ərzində bizim institutda 64 məqalə çap olunub. İl ərzində Elm Tarixi İnstitutunun təşkilatçılığı Gürcüstan, Rusiya, Ukrayna, Belarus, Çin, Kuba elm adamlarının və yerli alimlərin iştirakı ilə Nizami Gəncəvi İrsi, elmşünaslıq mövzularında beynəlxalq elmi konferanslar keçirilib. İnstitutda həmçinin iki beynəlxalq jurnal çap olunur. Birinci elm və elmşünaslıq jurnalı. Həmin bu jurnal 3 dildə çap olunur, rus, Azərbaycan və ingilis dillərində və həmin bu jurnal 9 beynəlxalq indeks almışdı. İkinci də bizim jurnalımız sosiologiya, psixologiya və siyasət çap olunur. Beynəlxalq əlaqələr yüksək səviyyədə biz qurmuşuq. Yəni dünyada bir neçə belə elm tarixi ilə bağlı institutlar fəaliyyət göstərirlər və biz bütün bu institutlarla müqavilə bağlamışıq və çox sıx əlaqə saxlayıraq. Onları da qeyd etmək istərdim. Moskvada yerləşən Vavilov adına Elm Tarixi İnstitutu və onun filialı Sankt-Peterburqda. Çində Elm Tarixi İnstitutu, Ukrayna Dabrov adına Elm Tarixi İnstitutu, Polşada Elm Tarixi İnstitutu və İtaliyada Florensiya şəhərində Galileo Galilei muzey. Onlarla da biz müqavilə bağlamışıq. Eyni zamanda da biz Moskva Elmlər Akademiyasının arxivlə çox sıx əlaqə saxlayırıq və müqavilə bağlamışıq. Müsahibimizin sözlərinə görə il ərzində qurumun əməkdaşları mütəmadi olaraq müxtəlif media platformalarında çıxış eləyib. Müəssisənin fəaliyyəti sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində intensiv olaraq işıqlandırılıb. Media ilə əməkdaşlıq davam etdirilib. Yetər Kərimli, Fərid Əşimov, Ramil Əzizov, Elm TV.